Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bəxt Cənabları filmindeki rolu ile tanınan Sovet Rus teatr ve kino aktörü Anatoli Yabbarov vəfat edib. Gündem az haber verir ki, bu barədə kino teatr.ru portalı məlumat yayıb. Anatoli Yabbarov 1937-ci il avqustun 24-də Bakıda çox uşaqlı ailədə anadan olub. 1959-cu ildə 22 yaşında Aşqabadda Puşkin adına Rus Dram Teatrında işləməyə başlayıb. 1962-ci ilə qədər 3 il burada çalışıb. 1966-cı ildə teatr məktəbini bitirib. Teatr Universitetinin ikinci kurs tələbəsi olan aktyor filmlərdə rol almağa başlayıb. Onun debut işi 1964-cü ildə rejissor Grigori Çuxrayin çəkdiyi Bir Vaxtlar Qoca və Qarı Var idi filmindəki rolu olub. Aktyor daha çox epizodik obrazlar oynamasına baxmayaraq, tamaşaçı üçün həmişə parlak və yadda qalan olub. 2020-ci ilə qədər Yabbarov filmlərdə rol almağa davam edilib. Həbsxanadan Qaçış, Günəşsiz, Qurdun İzində, Qaçarkən və bir çox digər ekran əsərləri ona böyük şöhrət gətirib. Aktyorun ekrandakı son işi Unudulmuş Müharibə filmi olub. 1966-cı ildə aktyor sənət səhnəsindəki xidmətlərinə görə Rusiya Federasiyasının əməkdar artisti adına layiq görülüb. 2011-ci ildə milli mədəniyyətin və incəsənətin inkişafında böyük xidmətlərinə və uzun illər səmərəli fəaliyyətinə görə Dostluq ordeni ilə təltif edilib.